Təkrar sertifikasiyada uğur qazana bilməyən 743 müəllimin əmək müqaviləsinə xitam veriləcək. Həmin yerlər üzrə vakansiyaların elan olunacağı gözlənir. Biz Elm və Təhsil Nazirliyinə təklif edirik ki, sertifikasiyadan keçə bilməyən müəllimlərin həm də sosial risk təhlili aparılsın. Çünki mümkündür ki, bəzi ailələrdə sertifikasiyadan keçə bilməyən müəllimlər həmin ailələrin yeganə gəlir mənbəyi olsun. Ona görə də məhz həmin ailələrin sosial təminatının qorunması üçün sertifikasiyadan keçə bilməyən və sosial təminata ehtiyacı olan müəllimlərin məktəbdə digər işlə təmin olunması məqsədə uyğundur. Bununla bağlı təkliflərimizi Elm və Təhsil Nazirliyinə təqdim etmişik və düşünürük ki, sosial təminata ehtiyacı olan, amma sertifikasiyada uğur qazana bilməyən müəllimlərin digər işlərlə təmin olunması olduqca vacibdir.